Vaksinasiya olunmuş adam koronavirusa yoluxub və xəstəliyin ikinci həftəsini yaşayır. İkinci həftəsini də çox ağır keçirdir. Bu sözləri Azərbaycan Dövlət Televiziyasında ən doğrusu verilişinin aparıcısı Aydan Axunddan sosial şəbəkə hesabında yazıb. O əlavə edib ki, məhz COVID-19-a yoluxanların 90%-i vaksinasiya olunan insanlardır. Məsləhətim odur ki, bacardığınız qədər vaksin vurdurmayın. Qeyd edək ki, aparıcının bu çağırışı sosial şəbəkələrdə birmənalı qarşılanmayıb. İzləyiciləri onu sıravi vətəndaşlara pis nümunə olmaqda qınayıblar.